Şabran rayon sakini Elşan Səfərəliyev əkin sahəsini suvarmaq üçün su qıtlığı problemi ilə üzləşib. Min bir əziyyətlə əkib becərdiyi 12 hektar qarğıdalı sahəsinin susuzluqdan məhv olacağından ehtiyat edərək vəziyyətdən çıxış yolunu ölkə başçısına məktub yazmaqda görüb və yazıb da. Məktub nəticəsiz qalmayıb. Prezidentin tapşırığından sonra məsələ dərhal öz həllini tapıb. Cənab prezidentimizə əməli bir müraciət edəndən sonra bizim su problemimiz həll olundu. Hal-hazırda 2 dəfə qarğıdalı suvarmışam. 3-cü suvarmaya hazırlaşırıq. Bu il su qıtlığı olsa da təkcə Elşən Səfərəliyev deyil, əkin sahələrinin suvarılmasında suya ehtiyacı olan digər təsərrüfat sahibləri də su ilə təmin edilib. Qarğıdalı sahəsinin suvarılması üçün suvarma suyu vermişik. Tək-tək hallarda belə müraciət eləyənlər olur. Çalışırıq ki, vaxtında suvarma suyuna təmin edək. Bundan sonra da su tələb olunarsa su verməyə hazırıq. İdarə rəisi qeyd etdi ki, qışın yağıntısız keçməsi səbəbindən su anbarlarında su qıtlığı müşahidə olunur. Amma buna baxmayaraq çalışırıq ki, təsərrüfatlarda tələb olunan suyu təmin edək.